şirniyat ustası, kulinar, əhədli qonağımız. Harada oxumusun? Yol polisini qurtarmışam. Nə görsən? Bir simitə neçə kilometr yol gedmək olar? Adi günlərin birində simit hazırlığı. O gözəlliyi ala biləcəyimi gör? İnşallah. Söz verirsən mi? İnşallah. Əsl master class. Təngi nəfəs oldu mi? Amma təkcə simitlə doymaq olar. Nə at çıxır ya bir kilo onu? Fərid özü də bişirdi. Çöl şəraitində belə bir kotlet hazırladım. Birazdan ARB-də sponsor Aura. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Adi günlərin birində yenə qarşınızdayıq və yenə də maraqlı bir qonağım var studiyamızda. Əhəd, necəsən? Sağ olun, yaxşı olasınız, yaxşıyam, siz necəsiniz? Xoş gəlmişsən, şirniyyat ustası, peşəkar, kulinar, əhədli qonağımız və Əhədə dedim ki, ay Əhəd. Keçən Instagramda paylaşmış, dedim, simit hazırlamaq olar, dedi, heç bir problem yoxdur. Adi günlərin birində gələrik, hazırlayarıq. Simit hazırlayarıq. Simit üçün bizə nə lazım? Su, un. Sadə, sadə reseptdir. Su, un, duru yağ, maya, şəkər tozu və duz. Mən simit xoşlayan bir insanım, çox sevirəm simiti. Və o gözəlliyi ala biləcəyik bu gün. İnşallah. Söz verirsən mi? İnşallah, başladıq. Neyin yeri ilk olaraq? İlk olaraq biz, deməli, təmiz, ələnmiş un. Unu həmişəki kimi stolumuza əlavə edirik. Deməli, unumuzu tökürük dağ formasında, ortasında belə bir yuva açırıq. Bəli. Yuva açandan sonra, deməli, bir qabın içərisinə şəkər tozumuzu. Çox rahat bir mayamızı. Apara düzəldirsən, hə? Apara deyil də mayanı aktivləşdirmənin bir yoludur. Şəkər mayanı tez aktivləşdirir, onu bilirik. Axırda da duzu tökəcəyik və suyumuzdan İlıq sudur, yoxsa? İlıq sudur, ilıq sudur. Bir qismini tökürük, yəni əlavə edəcək. Və mayanı aktivləşdiririk. Bəli, mayanı aktivləşdiririk. Yağı da əlavə edirik mayanın içində, hə? Bəli, yağı da əlavə edirik. Biraz maya həll olunsun. Biraz da qarışdırırsan. Gəl, maya həll olunana qədər mən sizə simit haqqında biraz məlumat verim. Verin, ver. Simit adətən iki cür olur. Şirin simit və duzlu simit. Şirin eləyək də. Bu eləyəcəyimiz hazırda şirinə daha yaxındır, amma çox da şirin deyil. Hə, orta. Ortada. Hə, mən elə xoş deyirəm. Beləncinə daha yaxşıdır. Çünki çox şirin olanda simitdən artıq çıxır, bulku dadı verir. Hə. Çox duzlu olanda da ki, bulkuluqdan çıxır artıq çörəyə doğru gedir. Biz ortasını tutmalıyıq da bunu. Bu küncütümüzdür. Bu da nədir? Doşabdır. Doşaba batıracaqsın. Bəhməz. Bəhməz. Nə bəhməzi? Tut bəhməzi. Bəli. Duz. Bir qaşıq duz. Çay qaşığı duz. Və duru yağ. Duru yağımızı əlavə edirik. Yenə də qarışdırırıq. Və? Və unumuzu əlavə edirik. Mən eləyəcəm, narıq olma. Ay, çıxdı bu. Mən indi sizə onun içində nə qədər su istifadə elədiyimizi deyəcəm. Maraqçılığa ehtiyac yoxdur. Belə-belə oğlum, o qaçacaq. Və indi başlayın onları sıxmağa ki, xəmir formasını alsın. Bu qurudu amma, biz bunu deməli, biraz da su əlavə eləməliyik. Undan asılıdır da bu xəmirin quruluna, keçən dəfə bilmək. Bəli, bəli. Keçən səfə dediyim kimi, undan asılıdır. Düz eləm, belə desən? Bəli, bəli, bəli. Suyumuz ilıq su olmalıdır ki, xəmir tez maya aktivləşsin. Bilirik ki, xəmir maya ilə aktivləşir. Bəli. Maya da ki, istini sevən bir şeydir. Bir maddədir, deyək.
qazanımız olsaydı çox rahat olurdu. Evdə qazanın qazandan əldə yormağa daha çox üstünlük verirəm. Hə. Çünki evdə olandan dükanda almanların arasında fərqliyi odur. Yazıq analarımız. Ömür boyu əlləri indi xəmir yoğuran, indi çıxıb da. Mən onu sizə qeyd edim ki, indi də hal-hazırda bəzi yerlərdə var ki, yəni xəmir hələ də əlinə yoğurulur. Hər yerdə demək olar. Xəmiri yumuşaldı. Nə çox yumuşaq olmalıdır, nə də çox bərk olmalıdır. Bulku xəmirindən, kəsən sizə göstərdim ki, bulku xəmirindən bərk olmalıdır. Bəli. Çörək xəmirindən yumuşaq olmalıdır. Orta. Orta. Əslində? Yəni, bunun adı simit yox, orta qoymaq lazımymış. Çörək ilə bulkanın ortası. Demək olar, əslində simit, yəni, belə klasik götürəndə çörək xəmirindən eynidir. Çörək xəmirimizi belə vəziyyətdə kündələr hazırlayırıq. Xəmirimiz artıq hazırlıq. Bunu neçə dənə kündə çıxdı? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 13. 13 dənə kündə çıxdı. 13 dənə simit çıxacaq. Nə az çıxır, 1 kilo un. Nə qədər onu yedi? Çünki 1 kilo unla. 1 kilo unla. Hə, çox olmasa unu çox almalıyım da. Təbii ki. Kündələr hazırlayırıq. Mən simit aparatı görmüşəm. Bir şiriniyyat çıxına gelmişdim. Orada əməli başda aparatda o yumurlayır, salır, bəhməzə çıxadır. O ölçü artıq bilirsiniz nəzədir, satışı çox olan bir yerlərə və yaxud da ki, kütləvi istehsal yerlərində olunan bir şeydir. Sən işlədiyin yerdə özün eləyirsən də? Bəli, özümüz eləyirik. Oteldə işləyirsən də, şirniyyat yerində? Bəli, bəli. Vəzifin nədir? Nə olacaq, aşbaz olacaq? Baş kəndəsiyəm, baş şirniyyatçıyam. Elə sual verir. Baş kəndə ola bilər ki, yıl mühafizə işləyir. Vaxtında da gəlir, pişirir. Boş vaxtlarımda şirniyyat pişirir. Şirniyyat pişirir. Çox maraqlı sual idi. Arada məndə olur. Necə yarandı həvəs şirniyyata? Mən şirniyyatçılardan, qənnatçılardan Bəhruz qəlbini tanıyıram yerimi. Ondan sonra da belə aşbazlar var kişilər, amma şirniyyatçılar adətən qadınlar olur. Əslində... Necə oldu həvəsin? Yox, bu məndə ilk öncələr başlayanda, yəni bizdə... Evdə hazırlayan var. Evdə anam belə deyək, şirniyyatçılıq məktəbini qutarıb, bitirib. Fəaliyyət göstərir? Xeyr, fəaliyyət göstərmirəm. Sadəcə gözümü açan, ağlım keçən evimizdə pişib. Hər cür şirniyyat pişirilib. Yəni, məcburiyyətli mən də o zamandan öyrənmişəm. Əhədə təşəkkür edirəm. Bir dəfə mən anam üçün də ad günü torta ilə bilənmişdim. Çox dadlı hazırlamışdım. Belə sifariş götürmürsən də? Bəzi hallarda götürürüm, vaxt çatdırdım. Çatdırdığında götürürəm. Belə yalnız milli şirniyyatlar deyil, əhəd dünyavi, dünya ölkələrinin fərqli şirniyyatların möhtəşəm formada hazırı. Yəni, dünyavi elmlərə də marağı var. Dünyavını elə dedim. Yəni, biri olmalıdır, qərək neçə qram olmalıdır. Gəl, göstərək. Mən indi əlimdə forma verdiyizə ölçülərini tutmağa çalışıram. Təqribi biri 43 qram. Bəli, 43 damısı. 43. Əlimdə maşallah tərəzi var. 34-də nəmişən arada seyirəmiz. Arada? 43, 41. Yəni, 40 qram, ortalama 40 qramdan götürək, dostlar. Hərəsindən bir damızı götürür, bir də yaradır. İndi qoyacaq kündə özünə gəlsin də, hə? Hə, kündəni qoyacaq ki, biraz özünə gəlsin. O vaxta qədər, o özünə gələnə qədər biz də onun üzərinə batıracağımız küncütü hazırlayacaq. Küncütü hazırlayacaq. Üstün bağlayaq, yoxsa sobada qoyacaq gələcək özünə? Bunun gəlməyinə qədər bələncənə bir şeylər eləyirik. Eləyirik, hə. O nə eləyirsiniz? Simidə biz əlinizdə forma verdiyiniz zaman rahat olsun. Kündədən onu eləmək olmur, amma belə daha tez olur. Eləyirsiniz, taxlayırsınız o formada. Nəsə, yenidən qramaj deyirsən, hə? Qramajlarını düzəltdim, çünki bəzilər çox böyüdür. Böyü olduğu zamandakı o qədər də yaxşı görünüş olmur. Dad cəhətdən yaxşı olur, görünüş cəhətdən o qədər də yaxşı olmur. Niyə biraz başlarından kəsir almasın? Formasını görürsünüz, diqqət edirsiniz, necə hazırlayıram? Bəli, bəli, əlbəttə. Belə bir ölçülərdə çox gözəl.
belə bir şeydir. Formada saxlayırsınız. Qoysunuz bu formada özünə gəlsin də. Bəli. Bu formada olanda əlimizdən bir dəfə bizim belə elədiyimiz zaman bu uzanır. Onda rahat olur. Amma kündədə olanda kündədə o qədər də rahat olmur. Mən bunun kütləvi istehsal yerində işləmişəm deyə artıq öyrəşmişəm əllərim ona görə də. Maşallah. Test. Əl asanda simit açılar sən. Rahat. Bir dəfə edirsən belə belə. Bu batın çörəyinin forması oxşadır. Hə, balaca o restoranlarda verirlər. Üstünü bağlayacaq da bununla. Bəli, stresinin üstünə. Nəyin içində qoyaq onu? Qoymağa ehtiyac yoxdur, elə burada qalsın. Üstünü bağla. Belə, xəmirimiz hazır. Neçə dəqiqə gözləyəcək? Stres oradadır. Tam aktivləşənə qədər. Aktivləşəndə biz artıq onu jubiləcəyik ki... Şöpəcək də. Yumuşalacaq. Yumuşalacaq. Bəlkdir, bəlkdir, bax. İndi hal-hazır hiss edirik ki, bəlkdir. Amma yəni, biraz qalandan sonra görəcək ki, bu ucu yumuşalıb. Yəni, əlimizdə ucu rahat biz buna forma verə bilək, simit formasını verə biləcək. Dəsmalla örtmək olmaz. Dəsmalla nə məyib oyla örtmək olar. Evdə məsələn kulyok yoxdursa, yəni bu yoxdursa əlimizdə, dəsmalla çay dəsmallarını nə məyirik, bunu üzərini qurutmasın. Stres, bu kulyoklar, belə deyək, dəsmallar, bəli, özünün üzərini yumuşaq saxlayır. Amma əskilərdə belə dəsmallar üstünü qurudur, hava kesikliyini qurudur. Gördüm, mən başıma qəlibə, o bilmirdim bu orası. Çox qəşəng dedim. Gözləyə özünə gəlsin. Və davam edirik dostlar, bizim... İndi bunu simit formasına necə gətiririk? Deməli, birinci il başlayırıq ilk öncə birinci qoyduğumuz kündələrdən. Bunlar ucu artıq gəliblər. Uzadırsınız. Xəmiri uzadırıq. Görürsünüz, gəldiyinə görə özü rahatsızlığına fırlanır. Birləşdirəcək də bunu. Bəli. Nazik olmadı. Yox, yox. Şişdiyicə daha da yaxşı olacaq. Maraqlıdır. Buralara diqqət eləyək. Bu ən kulminasiya nöqtələrindən biridir, deyərəm. Düz olmalıdır. Bərabər şəkildə. Nə olsun sonra? Tırpırıq ki, o eyni olsun. Hə? Belə olur. Bəli. Onları başlayıraq vurmağa. Boy. Belə bilmir bunu, saç kimi eləyirik. Sən bu yolu simit deyənlər var, onlar kindandı. Hələ, iman onlardan. Onlandı, hə. Bu yerlə başlayırıq, birləşdirdiyimiz yerə. Əlimizdən belə forma edin. Olsun, zavod olsun da. Və qoyruq onu qırağa. Simitimiz üçü artıq hazırdır. Bir simitimiz var. Mən də başlayıram mən. Yaxşı. Ağaram burada. Onu vurmalıyıq. Yerə qoyun, birləşdirin, başlayalım. Buralarda problem oldu. Bu balaca deyim mənim, hər. Qarıq mı? Özün elə... Haradasa alındır, bana cək göstərdiniz. Alınır, deyə o... Biraz da... Yox, tam açıq. Uzları belə olmasaydı əslində, yəni oxşuyurdu. Bəl başlayırıq, bunu fırlamalım. Görürsünüz, bax, bunu sola, bunu sağa. Uzun kəs. Və... Bu yerləri... Bu şeydə bantikin yeridir. Tutacağı olacaq da. Yəni, oxşadı. Özünlə. İndi daha asan yolunu göstərəcəm sizə.
Yəni xəmiri həmişə kimi uzadırıq. Onu qeyd edeyim ki, yəni bu xəmirdən artıq qalsa açma deyilən bir şey açma var, belə deyək. Bir çeşid var, ondan da hazırlamaq olar. Bu belə də qoyacaq gəlsin özünə, yoxsa hansı? Belə bir formada simitə küncüdə batırıb. Biraz da gözlədəcəyik. Gözlədəcəyik. Və ondan sonra hazır xəmirimiz, simitimiz. Belə bir şey deyilər, bunu mən də çox yaxşı bilmirəm əslində. Necə? Belə tuturlar, mən də onu bilmirəm. Belə bir şey. Hə, elə də edirlər. Yəni, açıqa mən öyle eləməyə öyrəşməmişəm, hər ustanın işləmək tipi. Öz bildiyin kimi elə, öz bildiyin. Bizi yapışmır ha, xəmir bir-birinə. Çünki xəmir gəlib ona görə. Həm də yağlı, tərkibində duru yağ var. Duru yağ olduğu zaman yapışmır. Ümumiyyətlə, xəmirin tərkibində yağ gedəndə xəmir elastik və yapışqan olmur. Yapışqan olmur, böyle düz dedim. Simitimiz demək olar ki, artıq hazırdır. Yalnız forma vermək qalır. Qalır, yalnız formasını verək və dadını, pişirib dadına baxmaq. Amma onu sizə qeyd edeyim ki, məsələn, mən sexlərdə də işləmişəm. Sex deyəndə ki, yəni kütləvi istehsal yerlərində də işləmişəm. Yəni ev şəraitində də məsələn özümüz üçün və yaxud da ki haralarda işləyəndə ev şəraiti kimi yerlərdə pişirəndə yəni ikisinin arasında dad fərqliliyi olur. Həm görünüş, həm də dad. Yalnız ev desən yaxşıdır da. Dadına görə ev. Amma görünüşə görə iş. Kütləvi istehsal. Çünki görünüş elə yerlərdə daha professional belə deyək texnikalardan işləyirik. Ona görə o texnika çox önəmlidir. Dadına görə amma evdə əlbəttə ki biz ən bahalı yağlar, ən bahalı hər şeyin ən bahalısını özümüzsün çünki deyirik. Sual verirlər ki, xəmir nəyə görə belə vururam? Belə vuranda xəmir düzgün uzanır və hamısı standart paralel ölçülür. Mən onda bir də çay dəmliyim. Çayımız burada içsinsin. Bir də çay dəmliyim çünki bu simitlə qəşəng çay gedir də. Bəli, isti simit və isti çay. İsti simit, isti çay. Sən uşaqdırsan ki, onları əzilməz? Yox, heç nə olmur. Çünki, yenə deyirəm, tərkibində bunun yağı var. Yoxsa yağ. Elastikdir, rahat çox açılır. Çox gözəldir, adam çiğ yemək istəyir. Simit belə daha çox, yəni Türkiyə bölgəsindən daha çox yayılır və onlar daha çox xoşlayırlar. Harandır, türklərindir? Türklərindir, bəli. Onların millilərindir. Yəni, ən gözəli yediyim simit deyərəm ki, hətta Türkiyədə olub. Çox dadlı olur, həqiqətən də. Hər şeyin öz əslində vətənində, vətənində daha yaxşıdır. Daha da. O bilirlər, o yağın, o suyu. Təbii ki. Unu. Necə ki, bizim milli şirniyyatlarımızı başqa ölkələrdə pişirirlər. Yəni, bizimki kimi alınmır. Alınmır, çünki yəni, o Azərbaycanındır. Bəli. Özün sığorta yerdən dedir, pis alınsan, yəni filtre şey edəm, mən türk döyürəm. Mən üniversitədə oxuyana bir müəllimim var idi. Harada oxumsan? Bir fakültə. Bura aidət olmayan bir fakültə oxumuşam mən. Belə efri deyil adı. Yox, çox adama deyəndə inandırıcı olsun, gəlmir yəni... və qeyri-adi gəlir. Əslində mən yol polisini qurtarmışam. Hə, çox gözəl. Çox adama inandırıcı gəlmir. Nə gözəl. Hə, bir müəllimim var idi. Həmişə bir sözü var idi ki, nə iş görsən gör, birinci özü sığortala. İndi bu da mənim sığortam idi. Polis işləmişsiniz? Yox, işləməmişəm. O üzrə. 4 il oxumusunuz da? Bəli, 4 il oxumuşam. Amma işləyə bilərsiniz? Təbii ki. Avtomobil sürürsən? Yox. Qaydalar amma dəqiq bilərsən? Yəni, bəzilərinə yadımda qaldığı qədər. Çünki adam istifadə eləmədiyizə, bəli. Nə qədər yaxşı oxusan da yadımda qalmır. Bir də sual verim. Bu yolda gedirsən, bəzi saxlayırlar adamı həqiqətən. Yolun bir yerləşdirməyə səhv elədin, posta adamı saxlayırlar. Yolun solu ilə sürürsən bəzən çoxlu, çox gedə-gedə. Onlar solla sürmək olmaz. Mən bütün elə bir Almaniyadan gələməzə solla sürürəm. Solla sürmək olar, yoxsa yox. Gəlin şirniyyətdən sual versəz, daha yaxşı olar. Və bizim
Simitdən hazır. Simitə bax ya. Bəh, bəh, bəh. Başlayaq indi şərbət. Başlayırıq. Deməli şərbətimizi hazırlamağa. Bizə bəhməz lazımdır. Tut bəhməzi. Hə, indi nə edirik? İndi küncüt tökürük. Küncüt nə qədər? Dur ki, əlavə eləyin, əlavə eləyin, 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 eləyin. Toyuq dəni. Az oldu, deyilsən. İndi baxınca azlıq olsa, yox, bəhməz azlıq olsa az deyil. Su əlavə eləyəcək bir damıza. Duruyaq. Duruyaq, ha? Duruyaq niyə? Duruyaq parıldasın deyə. Əla. Yəni, bunu, yəni, reseptdə qramaj yoxdur, artıq bunu özümüz tutmalıyıq. Bəli. Bu formada salırıq içinə, çıxadırıq. Suyu sulu olmur da, onda bu quru olmalıdır. Bəli, quru olmalıdır. Biraz enlədir, böyüdürsüzsə. Bənimizi də böyüdürük və sevdiyiniz hazırdır. Halaldır sizə həqiqətən. Bizim... Sən hələ gör, kulinariyanı oxusaydın, sən neyin yerdini həqiqətən. Yəni, oxumaq əslində... Yox, mənə deyəli, oxusuydun, lap... Yəni, bundan artıq neyin etsin, tabii. Yaxşı oxumamısın. Allah yüzümüzə baxıb. Hətta əsas təcrübədir. Təcrübə də önəmlidir, təhsil də önəmlidir, amma birinci təcrübə fikrimiz ondan təhsil. Bəli, bəli. Soba neçə dərəcədə olmalıdır? Soba 200. 200 qoymuşsan da? Birinci biz bundan gəlməyə qoyacaq. Hə, hələ gəlməlidir, hə. Bax, qardaş, bir şey deyim. Mən bu simitləri Avropa gedəndə kurasan yiyib. Gəzirəm. Azərbaycan daxilində simit yiyirəm. Səncə bu yol hərəkətində oxumsa, bu simitlərlə, bir simitlə neçə kilometr yol gedmək olar? Yəni, insan nə qədər top saxlayar? O arxasızın. Onun yanında nə yemək? İştahımıza baxır. Biri ilə məncə 30 kilometr gedər. 3 dənə simitlə neftçalıya satmaq olar, mənim fikrimizə. Qoyruq gəlsin. Bəli, onun qoyruq gəlməyə və başlayırıq. Digərin. Dostlar, biz nə edirik? Üzərin bağlayırıq, qoyuruq dinlənməyə, amma sobada qoyuruq da 50 dərəcədə. Bəli, 50 dərəcədə qoyuruq sobaya. Yəni, otaq isti olsa, yəni yay ayları olsa və otağınız isti olsa evdə də eləyə bilərsiniz. Amma biz efirdir deyə, tez başa gəlsin deyə nə edirik? Sobanın içərisində qoyacaq 50 dərəcədə özünə mayalansın. Artıq bizim simitlərimiz sobada da hazırdır, gəlib. Gəlmək müddəti 20-25 dəqiqə arasındadır. Bizim simitlərimiz hazırdır və biz onları bişməyə indi yola salacaq. Deməli, artıq bizim simitimiz hazırdır. Yəni, tam özünə gəlib, maya aktivləşib, xəmir aktivləşib və biz onu bişməyə göndəririk. Bişmə dərəcəsi 180 dərəcədə 20-25 dəqiqə arasında tam hazır olur. Amma yenə də belə bir söz deyə bilərəm ki, bişirdiyimiz sobalardan asılıdır, dəyişiklik ola bilər. Deməli, artıq əziz tamaşaçılarımız, bizim simitlərimiz tam hazırdır və biz onu sobadan çıxardırıq.
simitlerimiz hazırdır. Hazırlayan herkese nuş olsun. İnşallah gələn verilişlərdə görüşənə dək. Hələlik. Bəli dostlar, mən bir yerə getməmişəm, amma səsimi eşidirsiniz. Özüm də indi hazırda rayona gedirəm. Simitlərimiz də çox gözəl oldu. Eybi yox, yeyə bilmədim. İndi rayona gedirəm. Orada qəşəng bir təam hazırlayacağım sizin üçün. Siz də bu zaman kəsiyində qısa olaraq reklamları izləyin. Birazdan bir yerdə olacağıq. Adi günlərdən birinin sponsoru Avradır dostlar. İllərdir əməkdaşlıq edirik və illərdir xanımlar, elə biz də, ailəmiz də Avranı yaxşı tanıyırıq. Avra kağız dəsmalları bizim mətbəxtdə ən böyük köməkçimizdir. Biz sarı bezlərə yox demişik və təkcə mətbəxtdə yox, evin müxtəlif sahələrində biz Avra kağız dəsmaldan istifadə edirik. Sil, hopdur, qurula. Həm üç qatlıdır, həm keyfiyyətlidir, ən əsası da gigiyenikdir. Aura, sadəcə kağız deyil. Studiyadan çıxdım və biz gedirik hara? Rayona gedəcəyəm, amma rayona getməzdən əvvəl dostum Sulduzun yanına gedirəm, bərbərdir. İndi veriliş formatı belə də qarışıq. Dostum Binyamından bir yerdə gedirəm Sulduzun yanına, saç düzümümü biraz əsəliyə salmağa. İndi bir deyək, siz verilişdən əvvəl eləyərdiniz, indi verilişin sonunda gedirəm. Saçlarım tökülüb, mənim formama bax, günümə bax. Sulduzla illərdir dostluq edirik, 2016-dan saç ustamdır. Belə mən özüm də bacarıram, ustalığı. İş həmişə var, baxmışsınızsa görərsiniz də, mən bərbəriyi çox yaxşı bilirəm, mənə ata sənətimdir. Və dostlar, saçımı düzəltdirdim, beləliklə gedirəm Neftçalıya doğru. Neftçalıda da görsünüz, o çəkiliş olan müddətdə qar yağmışdı, qar artıq əriyib. Bakıya o qədər yağmamışdı, amma Neftçalıya, Səlyana çox yağmışdı. Beləliklə gəlib çatdıq artıq rayona. Bura rayonumuzun kəndləridir. Hamı artıq Neftçalı olmayanlar bura Neftçalanı yaxşı tanıyır. Bu da aldığım 24-dür. İnşallah bununla da Amerikaya gedəcəm. Və gəldim həyətə gələn kimi həyətdə nənəmdən qalma, daha doğrusu əmin gün həyətində nənəmdən qalma belə bir maşınka, növdən işləyən qurğud deyirlər buna biz tərəfdə. Maşınka qəşəng təmizləyirəm, orasını, burasını sürtürəm, gözəl formaya gətirirəm. İndi bunun üzərində sizin üçün yemək hazırlayacağıq. Bizim maşinkamız hazır. Beləliklə təmizlədi, yanacağı, yəni nöğütü əlavə elədi. Əslində bu kərəsinlə işləməlidir, kərəsin ağ nöğüt tapa bilmədi və biz bugün dostlar bölgə balığından kotlet pişirəcəyik. Bəli, bəli. Ay, yandı. Abi, yanma düşür. Uşaqlığıma qayıtdım dostlar. O vaxtı qaz olmurdu, işıq olmurdu və insanlar bundan istifadə edirdi. Nənəm ki, anam ki. Ya bu formada qoyursan, hələ bunun işığı da qəşəngdir. Bunun var, yemək bir sizinlə datda olur. İndi bölgə balığım doğrayıram dostlar. Bununla bir sizinlə kotlet olacaq. İndi bölgə balığı da o vaxtdan qalmadı. İndi bizim maşinka da o vaxtdan qalmadı. Bunu da qəşəng çörək pişirdi nənəm, qəşəng yeməklər pişirdi. Səhər oyananda bunun var, tüsüsünə oyanırdıq. Bu yanacağın iyi oturur ona, bir sizinlə gözəl olur. Və nənəmdən qalma ət maşınından da əti çəkirəm. Burada hər şey klassikadır, keçmişdən qalma. Elə bu balıq da, ağ balıq da keçmişdə var idi, indi tapmaq çətindir. Beləliklə, ət maşından əti çəkdi, yəni bölgə balığı nərəkimlər sinifinə aiddir. Bu balığın kürüsü də qəşəng olur, qiyməti baxalı balıqdır. İndi gündə mən bundan yemirəm, indi evdə var idi, bu dəfə sizin üçün pişirdim. Siz bunu kilkədən də eləyə bilərsiniz, sıf balığından da, sudaqdan da eləyə bilərsiniz. İçərisində biraz kartof vurduq, biraz soğan vurduq, biraz da dostlar sarımsaq vururuq. Yəni tam fərqli dad olur. Həmişə ət toyu kotleti yeməyəcəyik ki, bu dəfə də balıq kotleti yeyək. Gördüyünüz kimi atırıq qabın içərisinə, başlayırıq yoğurmağa. Yoğururuq, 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 yaxşı formaya bir dənə gətirməliyik onu. Çünki o bir-birindən qarışmalıdır. Biraz istiot əlavə edirik, biraz da duz əlavə edirik. Bu bizim nənələrimizin üsuludur və ondan istifadə edirəm. Aa, bu pişiyin də gözü doymur da. Tavanı dostlar qoyuruq üzərinə, qəşəng qızdırırıq və başlayırıq əlimizlə kotlet formasına gətirməyə. Burada qeyri-adi bir şey yoxdur. Yəni bu əyləncəni, yəni mənim üçün həqiqətən əyləncədir. Uzaq yolu gəldim və hovuz kənarında, həm orada şərait var, yəni normal dedim, bu dəfə oturum çöl şəraitində hazırım da. İndi bu maşınka təmizləmişəm qəşəng. İnşallah rayonlara filan gedəndə həmişə qoyacağam maşının arxasına, qəşəng təamlar hazırlayacağam. Hamımızın yadındadır. Uşaqlığımız vallahi rayon uşaqlarının elə bu maşınkanın yeməkləri ilə böyüyüb o vaxtı.
Tavamız qızdı dostlar, biraz yağ əlavə etdik. Kərə yağı ilə də bişirə bilərsiniz, amma mən qarğıdalı yağından istifadə etdim. Xodun verəndə tüstü verir. Ona görə də orta qoymaq lazımdır. Bu da yavaş-yavaş, yavaş-yavaş. O balıqla yağlı da biraz öz yağını da buraxır. Bunu suxari ilə eləmək lazım idi əslində. Mən yadımdan çıxdı. Mütləq o çörək tozu qırıntıları vurun. Onda daha da qəşəng xırçıltılı olur. Pıqqa-pıqla dostlar qızarır. Beləliklə bizim dostlar kotletimiz artıq kotlet formasına gəlib çatdı. Bişənlər də var içərisində və biz bunun yanında, yəni kartof qızartmalıyıq. Mən soğanla kartofu çox xoşlayıram. Artıq bizim kotletlərimiz qızardı dostlar. Kağız dəsmalı indi biraz onun yağını alacağam və kartofla soğan. Bəh, bəh, bəh. O da qəşəng qara tavada qızarır, qəşəng formaya gəlir və bu gün bizim yeməyimiz artıq hazır olur. Kotletimiz hazırdır. Bugün çöl şəraitində belə bir kotlet hazırladım. Həqiqətən çox gözəl görünür. İndi dadına baxın. Beluga kotleti. Super. Özümə də təşəkkür edirəm. Yoldaşım Məlikəyə bir dənə bu maşınkaya. Daxil oluram evə, görürəm bacanağım gil bizə gəlib, bacanağım oğlu Valehcin qoyuram, o da xoşlayır və bacanağım Fərid də xoşlayır. Hamı ailəli ilə mənim bişirdiyim yeməyi xoşlayır, hətta atam da bəyənir dostlar. Hamıya təşəkkür edirəm, sağ olun ki, bugün adi günlərdən birini izlədiniz. İnşallah növbəti həftə eyni saatda, eyni vaxtda ARB TV-də sizinlə görüşərəm. Eyvi yoxdur, mən bugün simit yiyə bilmədim, amma dadlı balıq kotleti yedim. Sağ olun. Sponsor Aura.